Salam olsun hər kəsə. Şir bürcünə baxırıq. Görək sizdə bu 2023-ün son ayları nələr olacaq, nələr gözlənilir, nələr yaşayacaqsınız, onlara da baxacağıq. Gedərlərinizi, düşüncələrinizi, inşallah xeyirlisi. Bu özəl deyil, ümumi baxım deyil. Ona görə də demək ki, yazmayın ki, məndə bu olmadı. Sizdə olmadısa bir başkasında çıxır. Bir başkasında olur. Bu 100 olacaq deyə hər kəsdə bir şey deyil. Takib atmğı unutmayın. Bəyənməyi, takib atmğı, sevirək izləyənlərə təşəkkürümü bildirirəm öncədən. kanalımıza dəstək olanlara çox sağ olun deyirəm. Görək sizdə nələr baş verir? Aha. Şir bürcü. Maşallah. Bu Şir bürcündə bu özəllikcə göstərir ki, kişilər iki qadın arasında qalma ehtimalını da çox yüksək göstərdi ki, olduqdu bunlar, yaşanlıqdır. Onla əlaqəli götür-qoy eləmisiniz, amma xeyri bir nəticəyə gəlmisiniz. Onda göstərir ki, seçiminiz düzgün olmuşdur. köməkli eləmisiniz darda qalan insana köməkliyi eləmişsiniz ya özünüz kömək istəmişsiniz. Darda qalmısınız amma özünüz kömək istəmirsiniz. Pulla, nə ilə-nə ilə əlaqəli, işlə ilə ola bilər əlaqəli kömək gözləmişsiniz və o da sizə kömək olubdur. Dost tərəfindən ola bilər. Qoğun tərəfindən sizə kömək gəlib. Bəzilərinizdə ola bilər ki, siz eləmisiniz amma bəzilərinizdə də ola bilər ki, kömək istəmişsiniz. Kömək də almışsınız. Yəni kömək olan olub. Gecələr yoxunuz qarışıq, gecələr fikir eləmişsiniz. Vəz götür-qoy eləmişsiniz. Bax, bəzilərinizdə yenə də o şeyi göstərir ki, çox fikir eləmişsiniz. Bu hamıya eyni olacaq deyildə, yəni ki, bunu biləsiniz. Amma anidən siz bir dəyişirlik yaşamısınız. Görək nə ilə əlaqəli bir dəyişirlik yaşamısınız? Anə olub bu şey. İşlə ilə əlaqəli Hökumət işinlə əlaqəli bir, -bir dəyişirlik yaşamısınız. Kimsədə ola bilər iş iş yerini dəyişib. Kimsədə ola bilər ki, hökumətlə əlaqəli nə dokument veribsə də, onun fikrini çəkibsə də, o düzəlmə ehtimalı çünki yüksək göstərir ki, o olubdu. Və gözəl nəticələr almışsınız yəqin ki. Xanımlar. Xanımlarda da çox üstünlük verir ki, pulla əli oynayan xanımlarımız da olubdu. Pul qazancı olubdu ki, yəni pul qazanıb və biriktiribdi. Nə iləsə də bir işlə əlaqəli bir düşüncələri olub. Amma üç dənə düşüncəniz olub pulla əlaqəli xanımlarda, kişilərdə ki, yəni belə özünüzü hərəsə də belə getməyi düşünmüsünüz ki, başımı götürüb çıxım gedim, bezmə Həyatdan eləbuki bezmələriniz də olub, bəzi insanlarınız da olub ki, əlimi həyatram, yağın ki boşa çıxır, bezirəm, pul qazancı zəyifdir, yançı yəni, çıxıb getmək düşüncələrində olanlarınız da olub ki, şümməsiniz onlara var gəl. Təmkinlə hərəkət edənləriniz qazanc əldə eləmişsiniz. Bu kim ki təmkinlə hərəkət edibsə də, düşüncələrinizdə xeyirdir. Biraz oturun, düşünün. Yəni düşüncənizdə stabil olun ki, bu iş mənə aiddisə bu işi eləyim. Anidən qərar verməyin bir işi əlinizə atanda. Onu düşünün, yaxşı. Gələn olubdu sizə. Yəni ki, qadın olsa qadınlara, yəni kişi gəlibdi qonaq. Kişilər olsun, dost tərəfindən bir qonağınız olubdu, göstərir. Pulun gəlişini göstərir. Yenə də baxın, burada da göstərdi pulla. Burada xanımları göstərdi, burada da pulla. Kişiləri göstərdi, bəyləri göstərdi ki, pulla düşüncəniz olubdu. Kimisə də ev almaqla əlaqəli daha çox. Bu pul məsələsi olubdu arada. Evlə nə əlaqəli olubdu. Ola bilər ki, ev almışsınız. Amma gözləmirsiniz kimsə də versin o evi almaqla əlaqəli olubdu bu fikir. Yenə də yenə şeydə. Baxın burada göstərdiyi kimi çalışın, yenə onu yaşamayın, çünki burada göstərir ki, yenə də olacaq ki, siz necə deməyim? Kişilər bir az bəylərimiz çox kadına elə bir ki bağlı olurlar. Yəni gəzməklə əlaqəli. Bir kadına deyil. Şir bürcündə göstərir ki, bir başqa kadında olacaq, o kadına birəs bağlanacaqsınız. Amma ehtiyatlı olun bağlananda. Yəni sonra zərbə yeməyisiniz. Kiminsə də gəlişini gözləyirsiniz adın olsun, kişi olsun, fərqi yoxdur, özünüzə görə, yəni bunu şey edə bilərsiz, görəndə bilərsiz. Namaz qılanları da var aramızda. Oturlurlar, çox dua edirlər. Bir insanın gəlişinə dua edirlər, həyatına girməsindən əlaqəli oturub dua edənlərimiz də var. Kiyə geri dönsün, gedibsə də kimsə geri dönməsindən əlaqəli dua edəyənimiz var. Sevinç gözlənilir. Baxın Bu dəqiq o dualınızın yerinə yetməsinə zaman var deyir. Amma sevinç yaşayacaqsınız, o insan geri dönəcəkdir. Çünki həyatınızdan çıxıb gedibsə də geri dönmə ehtimalı yüksəkdir. İki nəfər ola bilər. Sevinç gözləyin. Bəzən olur ki, indi Şir bürcündə yoldaşı çıxıb uzaqdola gedibdi. Uşaqları görə bilmir. Ola bilər ki, uşaqları görmə ehtimalı da yüksək olacaq. Onda sevinci yaşayacaqlar. Onu da göstərə bilər. Zərbə yiyəcəksiniz. Biraz diqqətli olun. Baxın, o hamsına aid deyil də. Ola bilər ki, kimsə də işdə işləyirsə də, bu işdə birlərin tərəfindən zərbə yiyə bilər. Ya ola bilər ki, xəyanət görə bilər. Düşüncələriniz var iki işlə bağlı. Nədirisə iki iş fikirləşirsiniz. Belə bir ki, bir arada bir dənədə qalmışsınız. Yəni belə bir düşüncələriniz var ki, hansınla birinci başlasam daha da yaxşı olar. Hə, yenə də baxın, gəldi, həmin şeyi göstərdi ki, işlə bağlıdır ki, Bir ikimdir var. Amma nəyə vlaşıt eləyə, ya nədən başlasanız daha yaxşı olacaq deyə ya, fikri edirsiniz ki, nə iş aşsam ondan mən xeyir görərəm, nəticəsini görərəm, qazanc görərəm. Bax belə bir şeydir. Amma baxın, hansı işə qoysanız da xeyirlidir və daima olacaq bu iş. Diqqətli olsanız, o iş sizə daima olacaqdır və ondan qazanc əldə edəcəksiniz. Xəbər gözləyirsiniz. Xəbər olacaq sizə. Yəni bunlar yaşanılacaq hələ. Xeyri olacaq bu işi. Baxın, düşünərək, düzgün düşünərək hərəkət eləsəniz, bu iş sizə uğur gətirəcək. Qazanc qazanc əldə edəcəksiniz. Onun da xəbərini paylaşacaqsınız zamandan. İndi görəcəksiniz də bu hələ sizdə olacaqdır. Bu olubdu qarıbdı. Bu sizin düşüncələriniz idi, fikirləriniz idi, onu dedim. Bu bunlar hamısı gözlənilir sizdə. Çox sağ olun, təşəkkür edirəm. Takib etməyi unutmayın, bəyənməyi. Bizi sevərək izləyənlərə təşəkkürümü bildirirəm. Çox sağ olun.